korumasından dolayı siyah beyazlılar transferde önceliği bu pozisyona. Buna göre Beşiktaş şu anda Azerbaycan'ın Karabağ takımında forma giyen Mahir Emreli'ye kancayı taktı. Herkes selam dostlar, bugün sizlerle beraber. Beşiktaş Mahir Emreli'ni transfer etseydi kariyeri boyunca ne yaşayardı, ne olardı, onun tipi bir video çekirik. Bu videonun Mbappe'sine çekmiştim. Video hem TikTok'ta hem de YouTube'da yaxşı izlenme almıştı. Komandamız belədir. Emreli burada olsuz da getirmiştim ancaq. Alderweireld, necə deyirsin, mən ona Alderweireld falan deyirdim bir ara. Yəni o adamı özünüz bildiniz, o adam bura özü düşübdü sərbəstlərdən. Əlavə qarşısını kəsən 1-2 dənə futbolçu var. Batshuayi olsun, Güvən Yalçın olsun, yəni qarşısını əməlli başlı kəsirlər. İcazə verməyəcəklər, Mahir yüksəlsin. Daha bax, hətta deyirəm Kənan Karaman belə Mahirin qapağını kəsəcək oyuncularından biri. Bunların deməli bir ikisini sərbəst buraxacağam, yəni release player edəcəm. Qalanlarını isə transfer listesine əlavə edəcəm. Məsələn bu Kuçda da yox idi oyunda, yəni Kuçda Beşiktaşda yoxdu. Ancaq oyunda var. Yəni bu da sərbəstlərdən gəlibdi bura. Mahiri mən bura transfer elədiyim vaxt yəqin ki 1-2 dənə oyuncuda öz-özün avtomatik transfer olubdu bura. Yəni tamam. Deməli ilk transferimiz Ramosdur. Ramosla anlaşdıq 25 milyona. İkinci transferimiz Morato'dur. Morato bilmirsinizsə potensiallı bir 20 yaşlı Benfica'da oynayan stoperdir. Birinci sezondan Levante, Cadiz və Strasbourg transfer təklifləri göndərən hamısını rədd edib. Sözləşməsinin bitməsinə az qalmış Azpilicueta'nı transfer edirik 15 milyona. Deməli komandanın son vəziyyəti belədir. Vidan oynatacağım. Olmasa Vidan yerine Morato'nu oynatacağım. Yəni fikrim var belə. Sezon sonuna keçəmə, sezon sonuna keçməmişdən əvvəl dekabr ayına gedəcəyik. Ballon d'Or kim aldı onu yoxlayacaq. Ballon d'Or adayları ayın ikisi, dekabrın ikisi yayınlanır. Bilməyənlər üçün deyirəm, çünki soruşanlar həqiqətən olur. İkisi yayınlanır, 9-u isə kim alıbdı ona uyğun Ballon d'Or'u təqdim olur. Benzema Ballon d'Or'un sahibidir. Görək bu sezon kim olacaq sahibi. Onu da alt tərəfdə yazmağı unutmayın. Şəhərlərimiz mənə maraqlıdır. Bu arada Ramos da aynı oyuncusu seçilir. Qruplarda 7 xalla 4-cü bitirdik. Nə Avropa Liqasına gedə bilirik, nə də qruplardan çıxa bilirik. Və gəldi sezon sonuna. Sezonu 1-ci bitiririk. Türkiyə Kupasında qazanırıq. Trabzonsporla oynadı. 2-1 üstünlüklə oduruq. Çempionlar Liqasına baxmağa dəyməz. Onsuz da bilirsiniz Çempionlar Liqasını uduzmuşduq. Komandanın ən verimli oyuncusu Gezal olur. Ondan başqa Mahir Emreli də elə belə oynamayıbdı. Çox qəşəng oyun oynayıbdı öz reytinginə görə. Və 3 reyting yüksəlir bu sezon. Gol krallığında Mahir Emreli 2-ci yerdədir. 1-ci yerdə yenə eyni oyuncudur Raşid Gezal. Komandanı göstərmədim çünki transfer falan eləmədik. Bəlkə dekabr ayında transferləri açacağım. Təklif gəlsə göndərəcəm elə yanvarda. Bu ilki Ballon d'Or adaylarını göstərim. Salah, Mbappe-dir, Benzema-dır və orada da Lewandowski-dir. Ballon d'Or-u Mbappe qazanır. Kopenhagen Mahir Emreli'ni 5 milyona alır və biz də Mahirlə bərabər keçirik bu komandaya. Bu komandada santrafor çoxdur, onun üçün birbaşa başlayırıq təmizləməyə hamısını. Yəni, bu komandayı da transfer eləməyəcəyik çünki sezonu Kopenhagenlə bərabər 1-ci bitirik. Bundan başqa baxaq görək öz Danimarka xüsusi liqasında varıqmı? Düzün desəm çox fərqli liqdir. 1-ci dəfə belə bir liqa görürəm. Playofflar falan, Championship Round. Yəni 1-ci dəfə də belə bir şey görürəm. Xüsusi Danimarka Ligasının kubokunu qazanırıq. Bir də özümüzü konferans ligasında gördüm, orada nə etmiş. Galatasaray Frankfurt'un final oyununda Frankfurt'a uduzubdu. Amma halal olsun ya, bura qədər gəlmək bizdə Galatasaray eləmişdi deyəsən. Mahir Emreli komandanın ən verimli oyuncusu olur. Videonun o qismini ekran görüntüsü almayıbdı, onun üçün də belə deyim. Ajax Mahir Medetov'u istədi tam-tamına 10 milyona və bir oyuncuyla takaslan. Mən də qəbul elədim və birbaşa Ajax'a keçdim. Komanda tam-tamına dağılıbdı. Yəni Ajax belə bir vidə düşməyi həyatımda görməmişəm. Amma Timber, Antoni, bir də ki bizim qapıcı Wonder Kids adlanan əfsanəvi, necə deyim yəni, əfsanəvi gənclərdən. Komandanın son vəziyyəti belədir. Yaxşı ki komandada santrafor yox idi.
Hal-hazırda oyun Bagadir şübde ancaq belə göstərimizsə, qruplarda ikinci bitiririk. Deməli, mənə demişdiniz ki, finallarda, yarı finallarda, 4-də 1-lərdə oyunu özün simülə et və ya özün oyna. İndi mən sizə sizlə bərabər simülə edirəm, baxaq görək necə olur. Və 4-4 bitiririk. 4-4 bitirməyimiz məncə yaxşı oldu, çünki 5-4-dən də penaltini uddu. Yəni, Barcelona kimi bir güclü komanda, bu komandaya uddumaq yəni imkansız kimi bir şeydir. Onların fırsatları da eynidir bizdən demək olar. Və bu da, o deməkdir ki, yəni Pedri'nin üzündən uduzublar deyəsən. Ancaq Pedri də aparıbdır bunları penallaşmaya. Nəsə, keçək onda finala. Finaldakı rəqibimiz Real Madriddir. İlk öncə liqanı göstərim, liqada 3-cü 74 xalınan Kuboku PSV-ə finallaşmada uduzuruq. Verimlər bu şəkildədir, videonu dayandıraraq baxa bilərsiniz. Real Madrid sastavını göstərmək adından çıxdı. Haaland var idi, Vinicius var idi, özü də yüksək reytinglərdə idilər. Dedim uduzduq, ancaq yox, gözlədiyimiz kimi olmadı. Haaland sakatlandı oyunun ortasında və onun yerinə Mayoral girdi. Mayoralın girməyindən oyun tamamilə dəyişdi. Mən buna birbaşa keçdim. Videoda isə sadəcə belə bir qismini göstərdim. Bir də belə bir şey deyim, Mahir Əmrəli heç güclənmir, heç gelişmir. Develop verirəm, yəni inkişaf planı verirəm, olmur. Neyinirəm edirəm, adam güclənmir, yəni qalıbdır 74 reytingdə. Bunun potensialına baxacam, mən gəldik Bavariyaya 12 milyon dəyər verdilər, Lewandowski çöküşə keçibdir deyə olmur. Bunun inkişaf planını sizə göstərim, qalxmır, heç bir təqdirdə qalxmır. Qalxsa, mən buna düzgün bir Beşiktaşlı yox, biraz zəif komandada şans versəydim, onlar da uzaq başı 76-77, bundan uzağı ola bilməz. Potensialına baxıb qayda. Dostlar, belə göstərim sizə, adamın 72 potensialı var imiş, onun üçün qalxmırmış. Maksimum çatacağı dəyər 75-76 reytinglərdədir. Ümid edirik ki, gələn sezon, yəni 2023, FIFA 2023 çıxdığı vaxt bu adam reytingini də qaldırarlar. Daha videomun bundan sonrasını davam eləmək mənasız olar, çünki reyting qalx. Əlimdə stokda video var, kariyerimi yaratdığım bir video var, onu da atacağım YouTube-a yaxın zamanlarda. Nəsə, məndən bu qədər. Video baxdığınız üçün təşəkkür.